Qayda nə baş verir? Şiyanı. Gitti. Sənə burdadır. Gəl, gəl. Onun qaçan da var, bəni bir neçə həftə davam eləyən, əslində 9 ay bundan qabaq başlanmış sifarişli iş bugün ittiham hökmünün verilməsi ilə başa çatdı. Bugün məhkəmədə vəkillər tamamilə ifşa elədi. Bizə işmə mane oldu. Bizə işmə mane oldu. Hə, deməli, bugün vəkillər bu prosesi tamamilə darmadağın elədilər. Məlum oldu ki, çox qeyri peşəkarcasına bu adamlar çox qeyri peşəkarcasına bu işi saxtalaşdırıblar. Məsələn, bir-iki epizod demək istəyirəm mən. Demək, bir neçə, baxın, qoy eyb yox, cəmaat görsün ki, hansı vəziyyət yaradıblar. Gestapo hakimiyyətidir bu. Deməli, narkotikə ilə bağlı ittiham irəli sürüblər. Əmi, qardaş oğlu, biri Moskvada yaşayır, biri Bakıda. İkisi də eyni gündə, eyni saatda, Şəmkirin eyni bağında 30 qram heroin tapıblar. Təsəvvür edirsiniz siz dəhşəti. İki müxtəlif adam eyni saatda bağda heroin orada fabrikası var. Deməli, heç maraqlanmayıblar ki, haradan gəlib çıxdı. Deməli, bütün başqa cinayət işləri ilə bağlı. Buradan açıq-aşkar vəkillər, ittiham olunan şəxslər son sözündə hamısını ifşa elədilər. Bir daha dəqiqləşdirildi. Orada yalnız 3 dəfə böyük miqdarda pul transferi olub. O pul transferi Vidadi Rüstəmlinin Bakı şəhərində ev alması üçün edilib o pul göndərmələri. Onun nə xalq cəfəsinə, nə siyasi məhbuslara heç bir aidiyyəti olmuyor. Cinayət şinəyin üzərində qurulub. Qanunsuz sahibkarlıq. Nədən ibarətdir qanunsuz sahibkarlıq? Buradan ancaq sahibkarlıq işinə məşğul olan Salih Rüstəmlidir. Salih Rüstəmli Moskvada bizneslə məşğul olub. Hüquq mühafizə orqanlarının Rusiyada ona heç bir iradı yoxdur. Burada onun sahibkarlıq fəaliyyəti yoxdur. Necə qanunsuz ola bilər? Pulun qeyri-qanuni yolla cüya, çirkli pulun yığılması, Bakıya göndərilməsi. Bu işlə məşğul olan adamların hamısı azadlıqdadır. Yalancı şahidliklə, üzə duranlıqla məşğuldurlar. Onlara gözün üstə qaşın var deyən yoxdur. Bugün bu ittihamlar çox açıq şəkildə ifşa olundu və məhkəmə sifarişi yerinə yetirdi. Salih Rüstəmli 7 il, 3 ay müddətinə azadlıqdan məhrum edildi. Aqil Əli Məhərrəm 4 il müddətinə azadlıqdan məhrum edildi. Babək Həsənov 3 il müddətinə azadlıqdan məhrum edildi. Ancaq kiçik təsəllimiz də oldu. Ruslan Nəsirli və Vidadi Rüstəmli baxmayaraq ki, çox ağır cəza aldılar 7 il yarım müddətinə, amma onlar şərti azadlıqdan, deməli, şərti cəza aldılar və zaldan azadlığa buraxıldılar. Beləliklə, bugün bu sifarişli hökm yerinə yetirildi. 3 nəfər haqqında azadlıqdan məhrum etməməklə bağlı qanunsuz qərar verildi. 2 nəfər şərti olaraq olsa da, heç olmasa, azadlığına qovuşdu. Bu da bizim üçün bir təsəlli oldu. Bütün dostlarımız son sözlərində çox prinsipial mövqe qoydular ortalığa və nəyin bahasına olursa olsun, bundan sonra da mübarizəni davam etdirəcəklərini bildirdilər. Heç biri peşman deyil. Buradan hər kəsə çağırış edirlər, həm dəstəyə görə təşəkkürlərini bildirdilər, həm də hər kəsi bundan sonra da mübarizəni davam elətdirməyə çağırdılar. Sağ olun. Sağ olun. Sağ olun. Həm də kədərliyəm. Nə bilim, bu hissləri ifadə eləyə bilmirəm. Bir tərəfim sevinir, bir tərəfim kədərli də doğrudan. Uşaqlara görə, hamısı bizim evlatlarımızdır. O gün olsun, bütün evlatlarımız azad olunsun. O vaxtı həqiqətən sevinək, ürəkdən sevinək. Bugünü gözləyirdiniz mi azadlığa çıxacaq oğlunuz? Yoxsa deyilmişdi, keçən məhkəmədə deyilmişdi ki, şərti azadlıq olacaq. Amma yenə içimdə qorxu hissi var idi ki, birdən fikirlərin dəyişənlər olmaz da. Belə, nə bilim, demək olar ki, gözlənir. Ruslanın hansı planları var idi ki, həbsə görə yarımçıq qalmışdı və azadlığa çıxır indi onları gerçəkləşdirmək? Ruslanın nişan mərasimi demişdim. Ruslanın nişan mərasimi var, yarım çıx qalmışdı inşallah. Novruz bayramını açan, 8-i mart açan belə deyək, arzuları yerinə yetəcək. Amma Ruslanın ən böyük arzusu Azərbaycanı azad görməkdir. Öz yoluna davam eləməkdir.
biz də bir valideyn olaraq onun arxasındayıq hər zaman. Bu vaxtda sən dəstək olmuşuq, bundan sonra da dəstək olacaq. Çox sağ olun. Yəni, siz hardan buraxacaqlar? Mən çox. Aysələ. Məhkəmə prosesi, yəni biz baxmayaraq ki, bir daha bir üstəlinlər məni 3 il müddətinə şərti azadlığa buraxdılar, amma bütün ictimaiyyətə müraciət edirəm. Qəti olaraq gündən bizim azadlığa buraxılmağımız məsələsi olmamalıdır. Burada heç bir siyasi islahatlardan və yaxud da açımdan söhbət edə bilməz. Digər 3 nəfərə Salih Rüstəmova, Adil Məhərrimova və Babək Həsənova qondarma olaraq 7 il, 3 ay, 7 il və 4 il müddətinə azadlıqdan məhrum elədilər. Ona görə də mən bir mənə olaraq deyirəm ki, bu hal-hazırki cinayət işi üzrə yenə də qondarma olaraq davam edir, öz saxta mahiyyətini saxlamaqdadır. İçəridə sizə işgəncələr verirdilər bandıqlarda? Biz 25 may tarixində həbs olunmuşuq Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində və orada ifadələrimizə də qeyd edildiyi kimi ağır işgəncələr və bütün insani dəyərləri ayaqlar altına alan şantajlara məruz qalmışıq. Qeyd gəlmişkən, bu mətbuat işçilərində burada olmaqdan istifadə edirik mən. Bir bəyanat etmək istəyirəm ki, bizim orada olduğumuz müddətcə, şəxsən mənim orada olduğum müddətcə biz orada çəkilən heç bir video çəkilişin və yaxud da bizdən alınan hansısa bir yazılı və yaxud da video ifadənin heç birisini təsdiq etmiş. Sizə nə edirdilər orada, necə? Ora, yəni, bəlkə də bilmirəm, mətbuatda gedib-getməyib, orada belə idi ki, orada müxtəlif qurğular var, nə bilim, şantaj işgəncə alətləri var, nə bilim, top vermək üçün, döymək üçün, bu bələnsinə var orada, amma qətiyyən bu, belə deyərlər də, bizim mübarizənin önündə olan adamları, qətiyyən Azərbaycan xalqının, bu, mən bilirəm ki, necə ki, qorxutmur və əgər tərəddüddə olanlar da varsa da qorxmamalıdır. Çünki biz bu bütün məhrumiyyətləri, bütün bu təzyiqləri öz üzərimizə şüurlu şəkildə götürmüş adamlar. Bir də şahalım, yəni bugünkü gündən daha dinləməni azaldırmışsın. Yəni, bu gündən olmalı üçün.